Yaz bir suiqasd. Mən tərgi çümülüb turub, ənni səkistonunu oquvadimən. Asmandan düşkən tozalla havanı qollab, sansız şəhər quşlarına aylanıb, vokzalığı qarab uçudu. Şamal tükürüklərini çaçırıdıb, hər tərəbkə mikroplarını tarqıtıdı. Lekin sən əqiqi yaşab baxmağan, sən ak tumşuk kağı emez. Sən kızıl renglik çınlıkma emez. Mən bivast sezgümge şenmeymen. O xuddi tünügün metroda ilik kıyır xudun etkandak aldamçı. İkimizden birden bir ortaklığı vahime. Biz daim birlikte onun tüyündek avazını anlayımız. O xuddi çaygı okşaş yiliklagi sınıp kırıp andın mehkem uyup gidiyordu. Mən tağının müdürlüşünü görüyordu mən. Mavzu icat kılışının zürürlükünü seziyordu mən. Denizinin karlıgaç uğusudaki pervazığa karavadı mən. Sən beni riyallık söyrep geledigen korkunuşluk güç. Maşini desip etken koncak. Çınlıkta pokka ve sənətke okşaysan. Yaz pesli o bir suiqasd. İlastikilik əslimlerde aksap ketivatkan dadamının öydün qoğlanğan çağdaki qaytar makani. Lay karvat. Tünü gün yağmur yağdı. Sən bilməysən. Onun bitcarı avazı yeliğicə dərək qolları işçidi yağırmaqda. Mən özümünü bağırlıq kurt qonguzlağı çetişim kirek. Güman birdin yoqalğanda, pəqat şulala, pəqat şulala mağı özümünü gümran qıldığan küt bir ələydü. Kaşkar'daki Eidgah Mescidinin aldıda parç setilidigan neşe yeniq isimde. O minin erzimes balılıqım. Bugün men bir kolni, poiz derisidin sunulgan bir kolni əsləp qaldım. Onu mehkem əsti tutuş üçün men gayet zor bedel tülüdüm. Çünkü o sesip gitiş hukukudun vazgeçgen idi. Etrafımdaki hakiki boşluk ölüm şatlıqını elib geledu. Boğuzumga astı kirip, aş kazanının en çonkur yerine karab bakıdı. Mən cinsi acizlarının sapma keşke boğan öşmeldikini ögengen. 14 yaşımda çiş ağırıqı tüpelidin urgan prokayın okulunun təsiri texiç pütüllay tügügeni yok. Ümitsiz bir çüştün kiyinde. Lekin mən qaytalaymen, senin yanını qaytıp baralaymen. Dön körüktik sesik su azgılıdım başka, mən yeni nemidin ümit güdeleymen? Mən layının pırıqını pıravadı mən. Mən mu hakiki yaşap baqqın emez. Çırağ ötken çağdaki soğuk karanğılıq, oğrılıqçı ananızım, piyençükke aylanğan bir millet mən hocun kılıp geledu. Əsqər mən qarab, caraysan kasap əp, dəb vaqraydu. Və halen ki, mən şəkil yaratmadım. O benim en ahırkı közürüm. Mən okuvadı mən. Tərgü çümülüb okuvadı mən. Ərvaqlarının obrazı süzük tiri rəngini çəkiləb çıxıdı. O, közümkü taşlanğan büyük nur qaytdırğıç. 1994 yıl İyul, Beycing.